Salam, hər vaxtınız xeyir olsun. Deməli, bu günlərim Əbu Bəkirov mövzusunda olan ətraf və yazı son, natural ədədlərin son bölməsi olan Əbu Bəkirovda bəzi ətraflı yazı tələb olan cavablar var. Yəni, ətraflı yazı sizi qorxutmasın, sadəcə olaraq, yəni məsələlər var. Bu məsələləri həll etmək lazımdır. Vaxt itirmədən keçək. Deməli, bizə deyir ki, usta bir gündə 3 onun köməkçisi isə 2 stul hazırlayır. Demek birinci olsun ustamız. Demek bir günde 3 tane üstul hazırlayırsa, 2 günde 3 vur 2 tane üstul hazırlayacak. Sonra kadar okuyak görürük ne deyim. Onlar başka iş görmeden, yani yalnız bu işi görürler de belə deyim. 60 üstul hazırladılar. Bu üstullarda neçesini ustan köməkçi hazırlayıb. Aha. Deməli, birinci gün 3, ikinci gün 3 vur 2, üçüncü gün deməli 3 vur 3, yəni hər gün belə deyək də artır bu qədər. Və nəhayət eninci günü isə bu da deməli nöqtələr və nəhayət eninci gündə deməli 3 vuraq n dənə. Yəni 3 n belə deyək hazırlayacaq və deyir onun köməkçisi 2 stul hazırlaya bilir. Bu da eyni qayda ilə və onda bu da 2N dənə stul hazırlayır və cəmisi deyir 60 dənədir. 60 stul hazırlayır. Yəni 3N plus 2 bunu da yazaq burada. Deməli 2N də şagird olsun. 2N də olsun şagird. 2N də olsun şagird. Və bizə deyir ki, cəmi 60 dənə stol hazırlayıblar. Yəni 3N plus 2N bərabərdir 60. Buradan 5N bərabərdir 60. Aha, indi bərabərdir nəyə? 12-yə. İndi bizə nəyi soruyor ki, stollarda neçəsini ustan köməkçisi hazırlayıbdır. Demək, ustan köməkçisini dedik ki, 2N dənə də buydu. Onda bu nəyə bərabərdir? Onda bu bərabərdir 2 vurulsun 12 bərabərdir 24 vəssalam. Deməli, ustan köməkçisi 24 dənə detal hazırlayıbdır. Keçək növbəti məsələmizə. Aha, məşhur məsələlərdən biri. Ölçüləri 48 cm və 64 metr olan düzbucaqlı şəklində kiçik parkın ətrafına onun sərhədləri boyunca bir-birindən bərabər məsafədə künç nöqtələrindən başlayaraq, yəni künçlərə də basdırılacaq da onu deyir. Hər birinin qiyməti 60 manat olan işıq dirəkləri bərkidir. Bu dirəklərin alınmasına ən azı neçə manat xərclənir? Gəlin bir dənə düzbucaqlı şəklin bir kiçik bir şey çəkək bura. Diqqətlə fikir verin, maraqlı məsələdir. Bu olsun bizim düzbucaqlımız. Deyib düzbucaqlı şəklindədir və onun bərabər məsafədə ölçüləri, demək 48-dir. Təbii ki 48 eyni olacaq və 64 metrdə uzun olacaq. Və bizə deyir ki, künc nöqtələri də bura daxildir. İndi gəlin künc nöqtələrini də bura qeyd edək. Yəni, burada da dirək olacaq. Burada da dirək olacaq. Burada da olacaq. Burada da olacaq. Deməli, 4 dənə dirək əvvəldə olacaq. İndi deyir ki, bu dirəklərin alınması ən az neçə manat xərclənir? Ən az neçə manat xərclənməsi üçün bu 64 ilə 48-ində bərabər məsafələr olmalıdır da. Yəni, bunları da ən balaca olmalıdır, yəni məsafə. Yəni, buradan da belə bir nəticə gəlin olar ki, yəni, buranın arasındakı bərabər məsafələr, yəni həm 64-ün, həm də 48-in bölündüyü bərabər məsafəni götürməliyik. Və o da hər ikisinin bölündüyü deyirsə, təbii ki, bu da əbob götürüləcək. Deməli, əbob 48, 64. 48, 64. Aha, əbob götürüləcək. Deməli, burada nəyə çıxartmaq olar? 6, 8, 8, 8, 12-ni çıxartmaq olar.
Aha, 8 16-nı çıxartmaq olar. 16-nı çıxarsaq da qalacaq 4-3. Bəli. Gəlin buradan 16-nı ataq qarşıya. Bərabərdir 16. Və burada above yazmıram. Qısa şəkildə bu yazacağam. Yəni above above bu aydın məsələdir bilirsiniz. Qısa 16-nı çıxardığında qalır 3. 64-dən 16 qalır 4. 3 ilə 4-ün təbii ki above da 1-ə bərabərdir. Bu da ona görə bərabərdir 16-ya. Bərabərdir 16, elə bil ki vurulsun 1, o da bərabərdir 16. Aha. Deməli, enində də uzunluğunda da hər birində bərabər məsafə dediyinə görə bərabər məsafəmiz 16 olacaq. İndi 48-i 16-ya böləndə nə düşür? Düşür 3. Deməli bu arasında belə 3 dənə dirək olmalıdır. Və bunun 3 dənə dirək də olması üçün 2 yerdən təbii ki bunu bilirik. İki yerdən kəsmək lazımdır da, bastırmaq lazım, belə deyək. Aha. Demək 48-i 16-ya böləndə 3. 3 dənə direk. Deməli, biri olsun bu. Biri olsun bu. Biri də olsun bu. 3 dənə oldu mu? Oldu. Aha. İndi 64. 64-ü 16-ya böləndə düşəcək? 4 düşəcək. Deməli burada da 4 tane direk olacaq. Bu olsun 1, bu olsun 2, bu olsun 3, bu da olsun 4. Bu lafı mən formalı olarak çekmişim şəkli. Ona göre bu biraz anormal görsənebilir. Yani anormal deyəndə neyi nəzərdə tutun? Yani məsafələr beraber olmayabilir. Məlum komputer ona göre biraz ölçülərdə problem olabilir. İndi deyir ki, bu direklerin alınmasını en az ne kadar xərclənir? İndi direkleri sayaq. Birinci, ən birinci olarak düşünürüz. Künçdəkilər, bu aydın məsələdir. 4-dən üstə gələk. Aralarında dedik neçədən olacaq? 3. Enində 3. 2 dənə eni vardı. Ona görə 2 dəfə 3. Plus. Uzunluğunda nə qədər olacaq? Uzunluğunda, deməli, 1 uzunluğunda 4 dənədirsə, 2 uzunluğunda 4 plus 4. 8 dənə. Yəni, belə başa düşündü. Buranı da götürürük. Buranı da götürürük. Ona görə. Deməli 4, 3, 7, 10, 18 dənə bərabərdir 18. Deməli 18 dənə dirək olmalıdır. Bizə də deyir ki, dirəyin birinin qiyməti 40 manat olsun. Deməli birin 40 manatdırsa 18 dənəsini 18 vuraq 40. Bu da bərabərdir 32, 3, 4, 3, 7. 720. Burada bizim problem ne olubdur? Baxın burada mən demişəm sadəcə səhv tətbiq eləmişəm. Bu 16 aralarındakı məsafədir da belə deyək. Və 48-i 16-ya böləndə 3 düşür da. Bu 3 bərabər məsafə olmalıdır. 3 bərabər məsafə olması üçün bu 2 yerdən kəsilməlidir. Mən 3 yerdən kəsmişəm. Ona görə bizdə cavab alınmayıbdır. Aha. Deməli buradan bura qədər 1 16, buradan bura qədər 2-ci 16, buradan da bura qədər 3-cü 16. Aha. Eyni zamanda 48 64-də deyən 64-də 16-ya 4. 4 yerdən belə deyək 4 məsafə olması üçün 3 yerdən bunu kəsmək lazımdır. Belə deyək də bərabər məsafədə dirəklər basdırmaq lazımdır. Baxın 16 64-ü 16-ya böləndə nə düşdü? 4 düşdü da 16, 32, 48, 64. Bəli. Deməli, yenə də eyni qayda ilə kəllələrdəki, yəni künclərdəki 4 dənə üstə gələk. Enində 2, plus 2 üstə gələk. Uzunluğunda da 3, plus 3. Aha. Aha. Bərabərdir nəyə? Deməli 6, 8, 11, 14. Deməli 14 dənə və birinin qiyməti 40-dırsa 14 vuraq 40. Bu da bərabərdir 16, 1, 4, 5, 560. Bəli. Belə. Yenə də təkrar edelim. Bərabər məsafədədir. 60 və 48-in əbovunu tapırıq ki, aralarındakı bərabər məsafəni tapaq. Bölürük. Burada deyəndə diqqətli olun ki, səhvə yol verməyəsiniz. Aha, deməli cavabımız olur 560 və salam belə. Sonra diaqramda n ve n natural ədədlərinin müxtəlif sadə vuruqları və onların sayı verilmişdir. N ve n ədədlərinin sadə vuruqların ayrılışını yazın və ekop m-in bölək ebop m-ini tapın. Gəlin yazaq. Burada yazaq.
Deməli, əkof M-i. Birinci M ve N-i tapaq. Görə M ve N neyə bərabərdir? Deməli, görürsünüz, burada verib M belə xətt olandı. İçində düz xətt olan, N de içində dalı olandı. Ve müxtəlif sadə vuruqlarının sayı. Müxtəlif sadə vuruqlar ve sayılar. Yəni, grafik sizi, şəkil sizi qorxmasın. M bərabərdir. 2 üstü 7. M bərabərdir. 2 üstü 7. Sadə vuruqlar vurulsun. Deməli 3 üstü 3, 3 üstü 3 vurulsun və 5 üstü 4. 5 üstü 4. Yəni belə deyək də bunu belə başa düşün. Yəni bu M-dir. Baxın bu M-dir. Baxın bu M-dir. İndi N-i də görürəm ki, nə edəcəm ki, görün. Bax bu da N-dir. Yəni bu sizi çaşdırmasın. M-i yazdıq. Müxtəlif sayda vuruqlar bunlar idi. Say burada var. Daha doğrusu müxtəlif sayda vuruqlar burada var. Say da buradadır. Məsələn, M bərabərdir. 2 üstü deməli. 2 üstü 7. 3 üstü 3. 5 üstü 4. Aha. İndi gəlin N-i yazıq. Gəlin N-i yazıq. N bərabərdir nəyə? N bərabərdir. Deməli 2 üstü 5. Qrafikdən dediyim kimi 2 üstü 5. Vurulsun. 3 üstü 4. 3 üstü 4. Vurulsun. 5 üstü 6. 5 üstü 6. Bir de baxaq. Deməli N oldu. 2 üstü 5. 3 üstü 4. 5 üstü 6. Aha. İndi keçdik nəyə? Bizə deyir ki, əkop M ve N. Əbop M ve N. İndi əkop M ve N. Görək nəyə bərabərdir? Əkopu da Q kimi yazacağım. Yəni buradan görəsiniz. Narahat olmayın. Deməli bunu köçürük bura. Aha. Əkop MN. M-in yerinə yazaq. Bu formada əkop bölünsün. Bölək. Bölək. Deməli bu. Bu N nəyə bərabər idi? Deməli, N də bərabərdir nəyə? N də bərabərdir 2 üstü 5, 3 üstü 4, 5 üstü 4. Yəni, bu məsələlər sizi çox da qorxutmasın. Yəni, belə çox gərgin, nə bilim, çətin məsələlər deyil. Sadəcə olaraq, bu əkovu düzgün tətbiq edib, yəni, həll etsəz alınacaq. Yəni, çətin bir şey yoxdur. Aha. M ve N'in kıymetini yazdık yerine. Demeli bölünsün. Bölünsün. Q bölünsün. Bu da EBOB'dur. Bunu da buradan böyle bir şey eləyək. Aha. Demeli EKOB 207 3'ün kubu 5 üstü 4. 2 üstü 5, 3 üstü 5 üstü 6. Yenə də eynisi. Aha. İndi gəlin, diqqətlə bura fikir verin. Bunu aşağıdan yazım. İndi əkop 2 üstü 7 3'ün kubu. Əkop nə dedi? Nə dedi? Ortaqları çıxardıb, ortaqların birini götürüb, qalandan hansını tapırdıq da. Deməli, bunun əkobu olacaq. Gəlin bunu kəsr xətti ilə yazaq. Gəlin bunu kəsr xətti ilə. Demək, 2 üstü 7, 2 üstü 5. 2 üstü 5'in götürürük birini. 2 üstü 5. Aha. Qalandı 2'nin kvadratı ya da 3'ün kubu 3 üstü 4. Vurulsun 3'ün kubu. Ortağın götürürük. 3'ün kubu. Aha. 5 üstü 5 üstü 6. 5 üstü 4'ü götürdük ortak olarak. 5 üstü 4. Demek burada ne kaldı? Kaldı 2'nin kvadratı. 2'nin kvadratı. Burada yadınızda saxlayın. Bak bu ortak olanlardır. Bu bizde EBOB'da kömük olacak. Geriye kalanlar yazar. 2 üstü 5, 2 üstü 5'i çıxardanda kalır. 2'nin kvadratı vurulsun. 3'ün kubunu çıxardanda kalmıştı 3. Burak 3. Aha. 5 üstü 4'ü çıxardanda kalmıştı 5'in kvadratı. Aha.
Aha. Deməli, indi Əbob'da nə dedi? Əbob'da dedi ki, ortaq olanlar götürürdük, qalanların da birə bərabər olurdu da. Yəni, qarşılıqlı sayda olana qədər ortaq vurğu mötərizə xaricinə çıxardırdıq. Deməli, ortaq vurğuda nə oldu? 2 üstü 5. Ona görə mən dedim ki, buna diqqətlə baxın. 2 üstü 5, 3-ün kubu və 5 üstü 4. 3-ün kubu, 5 üstü 4. Aha. Və burada bunlar ixtisar gedəcək. Bunlar ixtisar gedəcək, qalacaq. 2-nin kvadratı. İkinin kvadratı nədir? 4 vurulsun 3 vurulsun 21. Bu da bərabər olur. Bu da bərabər olur 300-ə. Vəssalam. 4 vurulsun 3 vurulsun 21. Bu da bərabər olur 300-ə. Fərqli rəqəmlə yazıram ki, gözünüz qara ilə yorulmasın. Belə. Bu da belə. Yəni gördünüz ki, sadə deyil. Daha doğrusu mürəkkəb deyil. Aha. İndi gəldik bura. İndi bura diqqətlə fikir verin. Deməli, A və B bizə məlumdur, görürsünüz. Deyir ki, əbob AB 2-nin kvadratı 3 üstü 4, 7-nin kubu olsun. İndi baxırıq. Əvvəlcə baxaq 2-yə. Əbob nə idi? Ortaqların götürürdük, qalanlarını atırdıq da. 2 üstü M 2-nin kubu. Ortaq nə ola bilər ki, əbob, məsələn, 2-nin kvadratı çıxsın, belə deyək, əbob olaraq 1 olsun da. M bərabərdir nə olsa, M bərabərdir 2 olsa, baxın, M bərabərdir 2 olsa, olacaq 2-nin kvadratı 2-nin kubu. 2-nin kvadratı çıxacaq mötərizə xaricinə, qalacaq 2, 1. Təbii ki, bu da əbob 1-ə gedir. Qalır 2-nin kvadratı və gördüyünüz 2-nin kvadratı buradadır. Deməli, M bərabərdir 2 halı. Keçdik. 3-ə keçdik. 3 üstü K, 3 üstü 5. Bizə deyir ki, əbob 3 üstü 4-ə bərabər olsun. Deməli, K-mız nə olmalıdır? K bərabərdir 4 olsa, 3 üstü 4, 3 üstü 5. 3 üstü 4-ü çıxartsaq, qalacaq 3, 1. 3 nənə bir nəvə olub 1-dir və s. K bərabərdir 4. 7 üstü n. Deyir ki, 7-nin kubuna bərabər olsun. Deməli, 7 üstü n, 7 üstü 4. Deməli, n bərabərdir. N bərabərdir 3 olsa, eyni qayda ilə. 7-nin kubu 7 üstü 4. Əbob nə olacaq? Heç ortaq vurğu çıxartmasan da. Təbii ki, 7-nin kubu olacaq da. Amma əkub 7 üstü 4 olacaq. Buna da diqqət edin. Aha. İndi baxırıq nəyə? Vəssalam, M var, N var, K var. 5-in kvadratına da heç baxmağa ehtiyac yoxdur. Çünki heç A-da 5-in kvadratı yoxdur. Bizə də deyir ki, M vur K hasilini tapın. Gəlin tapaq. M vur, N vur, K bərabərdir. Deməli, 2 vuraq 4, vuraq 3. Bu da bərabərdir 24. 2 dəfə 4-ün 8, 3 dəfə də 8-in 24. Aha, bu da olur 24. Vəssalam, bu da belə. Keçdi. Ölçüləri 48 cm və 56 olan düzbucaqlı şəklində olan kafellərdən itkisiz. Baxın, itkisiz. Buna diqqət edin. İtkisiz. İtkisiz. Kafellərdən itkisiz istifadə etməklə, itkisiz istifadə etməklə, istifadə etməklə yeni tikiləcək evin bir otağının döşəməsinin kvadrat formasında olması üçün onun tərəfinin uzunluğu ən azı neçə metr olmalıdır? Deməli, deyək ki, düzbucaqlı şəklində olan kafellərdən itkisiz istifadə etməklə yeni tikiləcək evin bir otağının döşəməsinin kvadrat formasında olması üçün. Deməli, burada itkisiz şəkildə istifadə etmək o deməkdir ki, yəni 40 və 56. İndi burada seçim eləmək lazımdır. Əbob istifadə edəcək, əkub istifadə edəcək. İndi burada bizə deyir ki, ölçüsü 48 və 56 olsun və itkisiz istifadə etmək olsun və kvadrat formasında olması üçün onun tərəfinin uzunluğu ən azı neçə metr olmalı? Ən azı neçə metr olması üçün ən kiçiyi tapmalıyıq da, yəni ən azı ən kiçiyini tapmalıyıq. Və ən kiçiyini də tapmaq üçün 40 ilə 56-nın əkobunu tapacağıq. Gəlin tapaq 40 ilə 56-nın əkobunu. Deməli ki, mən videolarda qarşıda çıxsa əboba, bu əkoba kür kimi deyəcəm. Yəni bunu da nəzərdə saxlayın. Uzun uzadı əkoba da yazmayaq. Vaxtımız getməsin. Deməli əkob 40-56. 40-56. Bərabərdir. Deməli, 40-56. Deməli, burada nəyə çıxardırıq ortaq vurğu kimi?
8-i çıxartsaq qalacaq 5. 5 ve 7. Bu da beraberdi neye? 5 ile 7'nin 35. 8 vurulsun 35. Beraberdir 280 santimetre. Çünkü bizi santimetre verir. Ve 280 santimetre nerede? 2,8 metredir. Bize deyir ki, en azı neçə metre olmalı? 2,8 metre. 2,8 metre. Veya da 280 santimetre olmalıdır. Deməli, döşəmənin tərəfinin uzunluğu ən azı 280 metr olmalıdır ki, ondan 40 və 56 santimetr olan kafellər alınsın. Yəni, 280 metr olsa həm 40 santimetr ölçülər, həm də 56 santimetr olan kafellər alacaq və itkisiz olaraq o kafellərdən o döşəmə döşənəcək. Aha, belə. Sonra A ve B'nin eynidir bayaq ki, sadə vuruqları ayrılışı kimidir? İndi burada, indi burada əkob istəyir. Əkob istəyəndə təbii ki, böyük götürüləcək. İndi baxaq. Deyir ki, 2 üstü m-dən 2 üstü 4-dür. Baxın, burada 2 üstü m, 3-ün kvadratı, 5 üstü n, 7-dir. Görürük ki, hamısı ayrı-ayrı vuruqlardır da. Burada eyni vuruq yoxdur. Yəni 2, 3, 5, 7-dir. İndi A-nın B-nin deyir əkobu birinci 2-yə baxaq. 2 üstü 6 olsun. 2 üstü m, 2 üstü 4. Əkobu böyük olması üçün, 2 üstü 6 olması üçün təbii ki, m bərabərdir 6 olmalıdır. Da aydın məsələdir. M bərabərdir 6 olanda olur 2 üstü 6, 2 üstü 4. Əbob da böyük götürüləcək də məlum. M bərabərdir 6. Keçdik. Deməli, deyir ki, əkobu 3-ün kvadratı ilə 3 üstü k-nın görürsünüz. Əkobu deyir 3-ün kubuna bərabər olsun. Deməli, burada 3-ün kvadratı 3 üstü k. Deməli, k bərabərdir 3 olsa, 3-ün kvadratı ilə 3-ün kubun əkobuna böyük götürüləcək. 3 üstü 3 olacaq. Yəni 3-ün kubu olacaq. Bu da getdi. Qaldı 5 üstü n-dən 5 üstü 5. Bizə də deyir ki, əkob 5 üstü 6 olsun. Deməli, n də bərabərdir 6 olanda, n də bərabərdir 6 olanda ödənəcək. Yəni, əkob 5 üstü 6 olacaq. 5 üstü, qoyaq yenə, 5 üstü 6, 5 üstü 5. Əkobu nədir? Əkobu 5 üstü 6-dır, əbobu da 5 üstü 5-dir. Yəni, əbobun da formal olaraq dedik. İndi, əkobda deyildi ki, hasılı götürülür. Da. Burada əkobda 7-nin kubu da var. Və bir dənə görür ki, B vuruğunda, bir dənə B vuruğunda 7 var, A'da 7 yoxdur. Elə buna baxan kimi elə P bərabərdir 3 olduğu görsənir. P bərabərdir 3. Və sonra bizdən nə soruşur? M plus N plus P plus K bərabərdir. M 6 plus 6 plus P 3 plus 3. 18 bərabərdir 18. Və sonra cavab da olur 18. Aha, bu da getdi. Gəldik. Ölçüləri 48. 60, 60, 60 metr və 60 metr üçbucaq şəklində bağın ətrafını onun sərhədləri boyunca küncü nöqtələrindən başlayaraq bir-birinə bərabər məsafədə olmaqla ağac əkilməlidir. Bunun üçün ən azı neçə ədəd ağac lazımdır? Aha, indi gəlin üçbucaq çəkək burada. Üçbucaq, hanı üçbucaq, üçbucaq, üçbucaq. Uzaq. Biraz böyük çəkək ki, hesablamada bizə kömək olacaq. Ölçüləri 48 cm, 60 metr və 60 metr olan üçbucaq şəklində bağın ətrafını onun sərhədləri boyunca künc nöqtələrindən başlayaraq, künc nöqtələri də bura aiddir. Künc nöqtələrindən başlayaraq, əl üstü gəlin onu qeyd edək. Künc nöqtələrindən başlayaraq. Künc nöqtələrinə də qoyaq. Künc nöqtələrindən başlayaraq 48 cm, 60 metr və 60 metr olan üçbucaq şəklində bağın ətrafını onun sərhədləri boyunca bərabər məsafədə olmaqla ağac əkilməlidir. Yəni deyir ki, bunun sərhədlərini ağac əkin, bərabər məsafədə olsun və ölçüləri 48-60 olsun. Yəni demək istəyir ki, elə bir ədəd tapın ki, ən böyük olsun,
bərabər məsafədə olsun. 48, 60, 48 və 60-a bölünsün. Zaten 60 təkrarlanır deyə də bir də o təkrar yazmağa ehtiyac yoxdur. Yəni demək istəyir ki 48 ilə 60-ın əbovunu tapın. Bunu demək istəyir. 48 60. Aha. Bunun əbovunu necə tapacağıq? Bərabərdir. 48 60-dan nə çıxacaq? Ortaq vuruş kimi 12 çıxar da, düzdürmü? 12 burada qalacaq 4. 12, 48, 12, 4, 60, 12, 5. 4, 5. Bu da təbii ki 4 ilə 5-in burada 2-ni itirdim. 4 ilə 5-in təbii ki əkobu nə olacaq? Daha da əkobu, əbovu. Əbovu. 4 ilə 5-in əbovu olacaq 1, bu da olacaq 12. Aha. İndi. Deyir ki 48 metr. 48-i 12, 12 yerə bölürük. 48-i 12 bölən nə düşür? 4 düşür də. Təbii ki. Və 4 dənə şey əkilməlidir. Deyək, 4 bərabər məsafədə əkilməlidir. Və 4 bərabər məsafədə əkilməsi üçün bu 3 yerdən kəsəcək. Yəni 1, 2, 3. Aha. Burada 48-də tutaq ki, bu 48-dir. Gəlin yazaq onu. Demə, bura olsun 48. Bura olsun 60. Burada olsun 60. İndi 48, 60, 60. 48 idi. İndi 60, 60, 13 bölünə 5 düşəcək. Və 4 dənə yerdən bastıracaq ki, 5 bərabər hissə olsun. 2, 3, bu da 4. Eyni qayda ilə. 1, 2, 3 və 4. Aha. Və deyir ki, küçük nöqtələrlə başlayaraq deyirsə, onda küçük nöqtələrində nəzərə alaq. Yenə də küçükdə neçə dənədir? 3 dənə üstə gələ 48 tərəfdə 3 üstə gələ 60 tərəfdə də 4 dənə. 4 plus 4. Aha, bərabərdir 14-ə. Və salam. Ən azı nə qədər ağac əkilməlidir? 14 ağac əkilməlidir. Bu da belə. Keçdik. Diaqramda natural A ədədinin müxtəlif sadə vurupları və onların sayı verilmişdir. A ədədi 160 və 520 ədədlərin hansına qalıqsız bölünür? Deməli, gəl baxaq. A ədədinin müxtəlif sadə vurupları verilmişdir. Deməli, A-nın müxtəlif sadə vurupları və sayı. Elə bil ki, bunlar 2, 5, 3 vuruplardır. Bu 2, 4, 6, 8, 10, 12 saydır. Gəlin görə A nədir? A bərabərdir nəyə? 2 üstü 4-ə diaqram əsasən 2 üstü 4 vurulsun 5-in. Baxın bura, bura diqqətlə baxın. 2 çartır. 6 8-də deməli bu 6 ilə 8 arasında 7 var. 5 üstü 7 5 üstü 7 vurulsun 13 üstü 11. Diqqətlə baxsaq görərik. 13 üstü 13 üstü 11. Vəssalam. İndi deyir ki, A ədədi 160 və 520-nin hansına qalıqsız bölünür? Bunu tapmaq üçün 520 və 160-ı sadə vurğulara ayırırıq. Bu 500 heç sadə vurğulara ayırmayaq. Baxın. 160 nədir? 16 vur 10'dur daha. 16 vur 10'un da içində 13 yoxdur. Deməli, bu heç buna bölünməyəcək. Deməli, qalır 520. Buna da əgər şübhəz varsa, baxın. 52, 0 atıraq. 52-nin 13-ə böləndə nə düşür? 4 dəfə. 4 dəfədən 12, 1, 4, 5. Yəni, 520 ədədə 13 bu ədədə. Yəni, A bərabər 2 üstü 4, 5 üstü 7, 13 üstü 11-ə bölünəcək. Yenə də deyirəm. 160 buna tam bölünə bilməz. Daha doğrusu deyir A ədədi ona bölünə bilməz. Niyə görə? Çünki 13 160-ın içində 13 yoxdur. 160 16 vur 10-da 16-da da bir dənə 2-lər var. Onda da 5 və 2 var. 13 yoxdur. Deməli cavabımız 520 olacaq. Bunu sadə vurğularına ayırmış da eləyə bilər, amma vaxt getməsin deyə bu cür qısa şəkildə sizə izah elədim. Yəni cavabımız olur 520. Vəssalam. Belə. Keçdik növbəti misalımızın həllinə. Deməli, 75, hə, 77. Baxın, bura diqqətlə fikir verin. Riyaziyyat təhsil qayda qanundan hesablamadan ibarətdir. Bəzən məntiqi də hesablamaq lazımdır. Deyir ki, 0 kiçikdir, A kiçikdir, B.
Əçop görürük ki, əçopla əbobun səmi ən kiçik də kiçik bir ədəd eləyibdir, 3 eləyibdir. Deməli, bu A-da ən kiçik ədəddir. Hansı bir ədəddir? B-də ən kiçik ədəddir. Deməli, bir-bir ola bilməz, çünki bizə şərt verilibdir, B A-dan böyük olsun. Ona görə gəlin B-yə 2 faktoriyal, 2 deyək, olsun 2. B-yə də 1 deyək. Yox, daha doğrusu A-ya 1 deyək, A-ya 1 deyək, B-yə də 2 deyək. 2 faktoriyal 2, 1 faktoriyal 1. Əçob 2 ilə 1 eləyəcək 2. 2. Plus. Əbob 2 ilə 1 eləyəcək 1. Bu da bərabər olacaq 3-ə. Bəli, doğru oldu. Yəni, təbii ki, A mənfədə də ola bilməz. Bu aydın məsələ zaten şərtdə də verilibdir. Və ən kiçik ədədləri götürməliyik. 1-1 olanı görürük ki, olmur da. Çünki şərt verilibdir ki, B A-dan böyük olsun. Ona görə B-yi 2 A-ya 1 verdik və salam ödənilir. İndi, baxırıq, deyir ki, yenə də B A'dan böyükdür və 7 olsun. İndi deyə bilərsiniz ki, 2 və 3 götürə bilərik. 2 və 3 götürüləndə olmur da, görürük, düz gəlmir. Ona görə bunu gəlin 3-1 götürək görə 3-1 düz gələcəkmi? Yox, 3-2 düz gələcəkmi? Deməli, B-mizi 3 götürək şərtə görə. A-mızı da 1, yox, 2 ödəməyəcək, 1 ödəyəcək. Çünki 2, 3 faktoriyal 6 ilə 6 ilə 2-də əbobu 2-yə gedir. Əçobu da 6-ya gedir. 7-dən böyük olur. Ona görə 3 və 1 götürəcəyik. 3 ilə 1-in əçobu eləyəcək 3. Plus əbobu da eləyəcək 1. Yox, daha doğrusu 3 faktoriyal 6 eləyəcək. 6 ilə 1-in əçobu 6. 6 ilə 1-in əbobu 1. 6 plus 1 bərabərdir 7-yə. Və salam. Bu da belə. Bu qədər sadə. Bəli. Aha. Əbob A plus B, A minus B bərabərdir 1, A minus B olarsa əçob A, B-ni tap. İndi baxın, burada açar. Açar nədir? Bax, misallara diqqətlə fikir ver. Açar bax budur. Açar budur. Burada deyir ki, əçob A, B 1-dir. Bu o deməkdir ki, yəni bu o deməkdir ki, bir saniyə. Baxın. Bu o deməkdir ki, əbob AB, əbob A plus B, A minus B, tam o səliqəyə salın. Biraz çirkin görsən. Əbob A plus B ilə A minus B'nin əbob 1 o deməkdir ki, yəni A plus B və A minus B qarşılığı sadədir. Bu misal açarı budur. İndi gəlin 54 ilə 66-nı ixtisar edək. 54 ilə 66-nı nəyə ixtisar eləmək olar? 54 ilə 66-nı ixtisar eləmək olar 6-ya. Burada qalır 11. Burada qalır 9. İndi niyəsini sonunda deyəcəm. Niyə ixtisar elədik burada? İndi gəlin bunu açaq. Tənasib kimi təbii ki. Açırıq. Nə olur? A plus B. A plus B 9 tənasib etməsən belə də 9 vursun A plus B bərabərdir. 11 vurulsun A minus B-yə. Aha, indi buna gəl. Burada bax, bu belə bir şərt var. Bunu yadınızda saxlayın. A və B inşallah növbəti dərslərdə qarşımıza çıxacaq. A və B qarşılıqlı sadədirsə, A plus B və A minus B qarşılıqlı sadə ədədlərdirsə nə olur? A plus B bərabərdir 11-ə. A minus B bərabərdir 9-a. Deyəsiniz ki, bu 11 və 9 hardan gəldi? Baxın, əgər qarşılıqlı sadədirsə deyir A plus B, A minus B göstərdim. Qarşılıqlı sadə 9 və 11 sadədir. Belə olan halda yadınıza saxlayın. A plus B. A plus B bərabər olur buna. Buna. 11-ə yəni. A minus B də bərabər olur buna. Yəni bunu deyəndə 9-a. Vəssalam. İndi deyəsiniz ki, ay müəllim, indi biz bunu nə təhər eləyək? Bu biz 5-ci sinifdə natural 5-də keçirilir. Bir şey qeyd edəyimizdə bu kitabda hazırlanarkən, yəni 5-ci sinif üçün yox, abituriyentlər üçündür. Da belə deyim və abituriyent olan hər bir kəs də 5-ci sinif artıq keçə-keçə gəlibdir. Ona görə siz tənliyə sistemini bilməlisiniz bunu. Yəni bunu tərəf-tərəfə toplayanda uzun sözün qısası 2A bərabərdir 20, A da bərabərdir 10-a. Vəssalam.
A bərabərdir 10, B bərabərdir 1. Bizə nə soruşur? Əkop AB. Gəlin indi əkop AB-ni tapaq. Yəni 2, 10, 1 bərabərdir 10-a. Vəssalam. Cavabımız da olur 10. Əla. Aha, ən çox soruşulan misal. Traktorun ön və arxa təkərlərinin radiusu 2-3. Bunun da radiusu 2-dir, R bərabərdir 2-dir. Bunun da radiusu R bərabərdir 3-dür. Və hər ikisi üçün ortaq olan pi var. Bunu da yaddan çıxartmayaq. Hər ikisi üçün ortaq olan bir pi ədədi var. Pi ədədi var. Hər ikisi üçün ortaqdır. Aha. İndi deyir ki, əgər təkərlər üzərində olan A və B nöqtələr yerlə təmasda olarkən traktor hərəkətə başlayarsa, ən azı neçə metr yol getdikdən sonra ilk dəfə A və B nöqtələri yenidən eyni anda yerlə təmasda olar. Baxın, burada biraz məntiqimizi dışa salmaq lazım. Tutaq ki, bu istiqamətdə gedir. Bu istiqamətdə gedirsə, təbii ki, bu da bu istiqamətdə gedir. Və buradan bu formada gedirsə, gəlin birinci olaraq bu çevrənin uzunluğunu tapaq. Çevrənin uzunluğunu tapaq. Yəni, görək bu neçə metr gedir? Yəni, uzunluq nə qədərdir bu? Neçə metrdən bir dövrədir? Yəni, təkrarlanır. Toxunluğu, bax, bu nöqtəyə gəlir. Bax, bu nöqtə A nöqtəsinə gəlir. Uzunluq düsturu var. L bərabərdir 2. Yəni, pi-ni belə yazıq. Pi-R. Pi-R. Bərabərdir 2. Vurulsun. Pi dedik, hər ikisi üçün ortaqdır. 3, R də 2-dir. 2 bərabərdir. Vurulsun. 2 bərabərdir. 2 də 3-dür. 4 dərsin 12. Deməli, birincinin uzunluğu oldu. L bərabərdir 12-yə. Aha, indi ikincinin uzunluğunu tapa görə. İkinci də necə olacaq? Yəni, bu B nöqtəsindən, verə fırlanır, təzən B nöqtəsindən gəlmək üçün uzunluq nə qədər olmalı? Neçə dövr, nə qədərdən bir dövr eləyib? Aha, indi eyni qayda ilə 2 pi yer 2 L bərabərdir 2 vurulsun pi nədir 3 vurulsun R nədir 3 bu da bərabərdir 18. Aha. İndi bu aydın olduğuna görə bu 2 vur 3 dərəcəli prama yazıram 18. İndi diqqətlə fikir verin. Birincinin uzunluğu 18, A'nın uzunluğu 18, B'nin daha doğrusu A'nın uzunluğu 12, B'nin uzunluğu 18. Və biz de bilirik ki, bu gedir, fırlanır. Bu da fırlanır, o da fırlanır. İndi elə bir məsafə götürməliyik ki, bu 18 metr, bu 12 metr də gedir. Yəni uzunluğa bu qədərdir. Bunlar elə bir məsafə olmalıdır ki, bunlar həmin məsafədə görüşsünlər. Təbii ki, bunlar irəlilədikcə məsafə böyüyür daha. Düzdürmü? Bir A və B nöqtələri yenidən eyni anda yerlə təmasda olsunlar. Və bunu da tapmaq üçün 12 ilə 18-in biz əkobunu tapacağıq ki, görək hansı məsafədən bir onlar belədir. A və B nöqtələri eyni anda yerlə təmasda olurlar. Niyə əbobunu tapırıq? Bunu deyim, əkobunu tapırıq. Yəni daha doğrusu əbobu tapmaq yox, niyə əkobu tapırıq? Çünki deyir ki, A və B yenidən eyni anda təmasda olsun yerinə. Yəni onun uzunluğu, birincinin uzunluğu 12-dir, ikincinin uzunluğu 18-dir. Yəni təbii ki, burada biz böyük bir məsafəni tapmalıyıq ki, hər ikisinin kəsişdiyi də belə deyək. Elə bir ədəd tapmalıyıq ki, həm 12-yə bölünsün, həm 18-ə bölünsün ki, onun neçə dövrdən bir təkrarlandığını görə bilək. Aha, deməli, əkop 12, 18 bərabərdir. Buradan ortaq vurğu kimi 6-nı çıxardaram. 6-nı çıxardaram. 6 əkop 12-nin 6 2-yə 18-in 6 3-ə bərabərdir. Təbii ki, əkopda da nə edirdik dedik. Əkopda da vurulurdu. Yəni 6 vurulsun, 2 vurulsun, 3 bərabərdir 36. Aha, bu da belə. Vəssalam. Yəni 36-nı baxın. 36-nı 12-yə böləndə nə düşəcək? 3. 36-nı 18-ə böləndə nə düşəcək? 2. Yəni ki, bu qədər. Yəni A və B eyni anda yerlə təmasda olması üçün bu 36 olmalıdır. 36 metr yol getməlidir ki, bunlar eyni anda yerlə təmasda olsunlar. Aha, bu da belə keçdik. Uzunluğu 48 santimetr, 32 santimetr olan düzü bucaqlı formalı vərəqdən elə bərabər kvadratlar kəsilməlidir ki,
Bu vərəqin hər hansı bir hissəsi artıq qalmasın. Artıq qalmasın. Bu kvadratların tərəflərin uzunluğu ən çoxu neçə ola bilər və bu zaman neçə kvadrat alınacaq? Baxın diqqətinə. Artıq qalmasın deyirsə, elə bərabər kvadratlar kəsmək lazımdır ki, uzunluğu 40 və 32-dən kəsiriksə, deməli o kəsdiyimiz 40 həmən 40 və 32 həmən kəsdiyimizə bölünəcək. Və belə olan halda da biz nəyi tapırıq? 40 ilə 32-nin əbovunu tapırıq. Gəlin tapaq 40 ilə 32-nin əbovunu. 40 32. Ortaq vuruş kimi nəyə çıxarda bilərik? 8-i çıxarda bilərik da. Bərabərdir 8 əbov 40-ı 8-ə 5, 32-ni 8-ə 4. 4. Aha, 5 ilə 4-ün əbovu gedir 1-ə və bərabərdir olur 8-i vuraq 1, o da bərabərdir 8-ə. İndi deyək ki, neçə kvadrat kəsilməlidir? 8 kvadrat kəsilməlidir. Və bu kvadratların tərəfinin uzunluğu ən çox neçə ola bilər və bu zaman neçə kvadrat alınacaq? Bunu tapmaq üçün biz bucaqlının diqqətinə fikir verin. Kvadratın tərəfi oldu 8. Və düzbucaqlının tərəfi oldu 40 və 32. Bunu tapmaq üçün nə edirik? Bunu tapmaq üçün, yəni bizdən soruşulan ən çox neçə ola bilər və bu zaman neçə kvadrat alınacaq? Təbii ki, 8 kvadrat alınacaq, bu məlumdur. Və bu kvadratın tərəfinin uzunluğu ən çox nə ola bilər? Bunu tapmaq üçün, yəni S düzbucaqlının sahəsini böləcəyik nəyə? Kvadratın sahəsinə ki, bizdən soruşulanı alaq. S kvadrat. Aha. Düzbucaqlının sahəsini böləcəyik kvadratın sahəsini. Əla. Buradan da bir dənə bölmə işarəsi çəkək. Bərabərdir. Düzbucaqlının sahəsi olacaq nə? 40 vurulsun 32. Düzbucaqlının sahəsi təbii ki, eyni ucuna vururuq da. 40 vurulsun 32 olacaq düzbucaqlının sahəsi. Bölünsün kvadratın sahəsi. Bölünsün kvadratın sahəsi. Bu da bərabərdir. 40 ilə 8 ixtisar gedəcək. Qalacaq 5 vurulsun 32. Yox, kvadratın sahəsi 8 yox, 8 vur 8. Yəni 64, yəni 8 vur 8. Diqqətli olmaq lazımdır. 8 vur 8. Aha. Deməli, indi gəlin ixtisarlarımızı aparaq, görək nə gedəcək. Bundan bu gedəcək. Bu gedəcək. Burada qalacaq 5. Aha. 32 ilə də bu gedəcək. Burada qalacaq 4. Bu da bərabər olacaq 20-yə. İndi nə oldu? Artıq qalmasın deyir. Deməli, 8 dənə kvadrat olacaq və ən çox o da tərəfinin uzunluğu da 20. Rəssalam. Bu da belə. Keçdi. Otaqda çoxlu kitablar var. Bu kitabları 4, 4, 5, 5 və 8, 8 dəstələrə bağlasaq, hər dəfə bir ədəd kitab artıq qalır. Əgər kitabları 9, 9 dəstələrə bağlasaq, artıq kitab qalmaz. Gəlin belə eləyək də. 4, 4, 5, 5, 8, 8 dəstələrə bağlamışıq. Dəstələrin sayını bilmirik. Dəstələrin sayını yəni x-dən işarədir. Onda olacaq. Birinci olacaq 4, 2 oldu mu? İkinci olacaq 5, 5, 5, 2. Üçüncü də olacaq 8, 2. Ən əsas məsələ, əkop seçirik, əbav seçirik. Deyir ki, dəstələyə bağlasaq, hər dəfə bir ədəd kitab artıq qalır. Gəlin belə deyək. Deyir, dəstələyə bağlasaq, kitab artıq qalmaz. Belə yanaşsaq, bu cür yanaşsaq, dəstələyə bağlayırıqsa, böyük bir ədəd alınmalı. Yəni, elə biri olmalıdır ki, həm 4-ə bölünsün, həm 5-ə bölünsün, həm 8-ə tam bölünsün ki, deyir, qalmıyıb da, heç bir şey qalmayıbdır. Əgər belə düşünsək daha ilk olaraq dəstələyə bağlasaq heç nə qalmırsa, deməli o dəstələyə bağladığımız cəm həm 4-4, həm 5-5, həm 8-8 olduğuna görə bunların hər üçünə tam bölünməlidir. Və 4-ə, 5-ə, 8-in hər üçünə tam bölünməsi üçün təbii ki, biz əkop götürəcəyik. Aha. İndi bizə deyiləni gəlin yazaq. Əkopu dedim. Necə götürürük? Onu yazdıq. Oldu. 4, 2, 5, 2, 8, 2, 2, 2,
Deməli deyir ki, hər dəfə bir ədəd kitab artıq qalar. Yəni, plus 1. Plus 1. Bərabərdir. İndi buradan təbii ki, x-i ataq kubun qarşısına. X-i ataq kubun qarşısına. Mötəzənin içində qalacaq 4. 5. 4. 5. Və 8. Aha. İndi 4, 5, 8'in ekobunu necə tapırıq? 4 ile 5'in ekobun olur 20. Hasıl olur da sadə olunca. 20 ile 8'in ekobun elə 40 olur da. Görsən, tamam bir de uzun uzadı yazmıram. İnşallah ekobun hesablanmasını bir videoda çekerim Allah'ın izniyle. Deməli 4, 5, 8. 4, 5, 8'in ekobu plus 1 de yaddan çıxarsın. Plus 1. Aha. 4, 5, 8'in ekobu olur. Yeni dedik 40. Əvvəldə de x var. Yeni 42. Plus 1 bərabərdir. 42 plus 1. İndi bu kitablar 9-9 dəstələyib bağlasaq artıq kitab qalmaz. Bu nə deməkdir? Bu o deməkdir ki, 9-9 dəstələyə artıq kitab qalmırsa, o 9-9 dəstələdiyimiz nədirsə, o deməli həm 4-ə Aha. O 9-9 dəstələyəndən sonra həmən o aldığımız 9-a tam olaraq bölünməlidir və 4-ə, 5-ə, 8-ə böləndə isə qalıqda 1 alınmalıdır. İndi gəlin belə bir şey yazaq. Bunun aşağıda yazaq bunu 42 üstə gəlinsin 1. Deməli birinci ən təbii ki, mənfidən söhbət gedə bilməz burada kitablarda. Ona görə gəlin birinci qiymətlər verək. X bərabərdir 1 olan halı üçün. Nə olur? Olur 41. 41 təbii ki 9-a bölünmür. Bu getdi. X-ə 2 verək. X bərabərdir 2 halı üçün. Nə olur? 40 vuruq 2 üstə gəlinsin. Bir bərabərdir 80. Aha. 80-i 9-a bölünür. Qəşəng. İndi baxırıq. Görək 4-ə, 5-ə, 8-ə böləndə həqiqətən də alınacaqmı? 81-i 4-ə böləndə nə düşür? 80-i 4-ə böləndə 20 düşür. Bir qalıq qalır. Bəli. 81-i 5-ə bölünə bir qalıq qalır. Bəli, 81-i 8-ə bölünə yenə bir qalıq qalır. Bəli. Deməli, 81 ola, 81 kitabı 4 4 5 5 8 8 dəstələsək biri artıq qalar. 9 9 dəstələsək də artıq kitab qalmaz. Aha. Vəssalam, bu da belə. Keçdik. Uzunluğu 54, eni 42 olan düzbucaqlı formanın bağ sahəsinin perimetri boyunca hasar çəkilmişdir. Hə. 10 perimetre boyunca hasar çəkilmişdir. Bunun üçün aralarındakı məsafələr bərabər olmaqla, yenə də gəlin o vacib ünsürlərin altından xətt çəkək. Bərabər məsafələr bərabər olmaq şərti ilə dirəklər basdırmışıq. Qonşu dirəklər arasında ən çoxu nə qədər ola bilər məsafə? Bu zaman neçə dirək lazım olacaq və burada bağ sahəsinin də bağ sahəsində deyil, künclərindəki dirəklər nəzərə alınmalıdır. Bayaqki məsələ ilə demək olar eynidir. Yəni burada fərqli bir şey yoxdur. Gəlin indi çəkək onu. O düz bucaqla çəkək. Eyni şeyi eləyək. Bu olsun bizim düz bucağımız. İndi birinci bağ sahəsinin küncləri de dirək olmalıdır. İlk olaraq elə künclərdən başlayaq dirəklərə. Künclərdən başlayaq dirəklərə. Bir də bir şey qeyd edeyim. Videonun sonunda da qeyd edeceğim. Eynilərini yazmamışam. Çünki eynilərini artıq siz özünüz edərsiniz. Oxşarlarını yazmışam hərəsindən birini. Çünki hər tip məsələdən iki dənədir. Və belə də ki, eynilərində də çox yazmışıq. Yəni, əksəriyyətin birini yazmışam. Amma bəzi deyib, məsələn, bunun əvvəl bir yaxla, bayaq yazmışdıq. Künclərində də dirək olmalıdır. Künclərində dirək bastırdıq. Və 54-42 düzbucaqlı forma bağ sahəsinin perimetri boyunca çəkilmişdir. Bərabər məsafə olmaqla. Bərabər məsafə olmaqla. Yəni, uzunluğu 54 və 42-dir. Buralar arasındakı 54 və 42-nin bölündüyü ədədi tapmaq lazımdır ki, o məsafə bərabər olsun. 54 və 42-nin bölündüyü ədədi tapmaq üçün də təbii ki, əbob tapmalıyıq. Əbob 54, 42, 54, 42. Vəssalam. İnsanın demək olar ki,
Belin qırdıq, belə Loredo'da desək. Bərabərdir. Deməli, buradan ortaq vurucum nəyi çıxartmaq olar? Altını çıxartmaq olar mı? Bəli, olar. Altını çıxartdıqda qalacaq əbob. 54-ü 6-ya 9, 42-ni də 6-ya 7. Bərabərdir 6-ya. Çünki 6 vuruq 1, yəni açıq yazım. Çünki 9 edən bu 1-dir. Bərabərdir 6-ya. Vəssalam. Əla. Deməli, aralarındakı məsafə 6 metr olmalıdır. 48, 42-ni 6-ya bölənlər nə düşür? 7. 7 də 7 dənə belə deyək, yerdən kəsmək lazımdır. Və 7 dənə yerdən də kəsmək üçün nə lazımdır? 6 dənə kəsim aparmaq lazımdır. Bəli. 42 metr enidir daha doğrusu. Enidir. Gəlin bunu yazım mən. Bu sizi çaşdırmasın. Deməli 42 enidir. 54 də uzunudur. 54 42. Aha. 42, 54, 42, 42. İndi o dediyimiz edək. Demək, bura 54'dür. 6 metre olmalıdır. 54'ü 6'ya böləndə düşür 9. Demək, 8 dənə kəsməliyik. 1, 2, 3, 4, 4, 5, 6, 7, 8 və salam. 42-ni 6-ya bölünür. 7 dənə. 7 bərabər məsafə. Yəni 6 yerdən kəsməliyik. 1. Yəni kəsməliyik deyəndə mən o dirək nəzərdə tuturam. Yəni 6 dirək basdırmalıyam. 2, 3, 4, 5, 6. Yenə deyirəm, şəkil formal çəkilibdir. Şəklə baxıb demeyin ki, səhvdir falan. Şəkil formal çəkilibdir. İndi dedik ki, küncləri nəzərə alaq. Küncləri 4 dənədir yenə də aydın məsələ. Və 42-də 42-ni dedik ki, böləndə neçə düşdü? 6 dənə düşdü. Yəni 6, 6, yəni 2 dənə eni var da. Plus 2, 4, 6, 8. 8 bölü 8 bərabərdir. 6, 6, 12, 20, 28, 32. Məsələn, bu da belə. Keçdi. Görək videomuz neçə dəqiqədir. Maşallah, 1 saat. Deməli, 20 şagird oxuyan 5A sinifində əlası şagirdlərin hər birinə dəftər və qələm hədəsi hədiyyə edildi. Hədiyyə edilən dəftər və qələmlərin sayı diaqramda göstərilir. Şagirdlərə eyni tərkibdə, yəni eyni tərkibdə deyəndə 5 dənə qələm, 5 dənə dəftər, 3 dənə qələm, 3 dənə dəftər onun nəzərdə tutulur. Eyni tərkibdə hədiyyə dəstə verildiyi məlumdur. Bu sinifdə ən azı neçə şagird əlası deyil? Baxın. 20 dənə şagird var və hədiyyə edilən dəftər və qələmlərin sayı diaqramda göstərilib. Əlaçı şagirdlərin hər birinə dəftər və qələm dəstə verilib. Diqqətlə qulaq asın. İndi mən burada şagirdlərə, əlaçı şagirdlərin hər birinə dəftər və qələm dəstə verilib. Bizə deyir ki, bu sinifdə ən azı neçə? Belə yox. Ən azı neçə şagird əlaçı deyil. Ən azı neçə şagird əlaçı deyil. Ən azı neçə şagird əlaçı deyilsə, şagirdlərin sayının, əlaçı olmayan şagirdlərin sayının ən çox olma, ən az olması üçün əlaçıların sayı ən çoxu olmalıdır. İndi gəlin bura diqqətlə baxaq. Bu diaqramda var. Diaqramda birinci onu deyim ki, 2-2 artıb. Deməli 2, 4. Deməli 2, 4, 6, 8, 10. Gör, 2 artır. Demək, dəftərlərin sayı 40, 42. Demək, 42 dəftərdir. 42. Qələmlərin sayı, deməli, 50, 52, 54. 54 dənə də qələmdir. 54 dənə də qələmdir. İndi, əlaçı dedik, nə dedik? Əlaçı olmayanlar ən az olması üçün əlaçılar ən çox olmalıdır. Əlaçıların da ən çoxu əbobla tapılacaq. Yəni 42 və 54 verilibdir şagirdlərə. Dəstdir bu. Və bunların biz əbobun tapmalıyıq görə hər şagirdin neçə dəst verilibdir. Ən belə deyək, ən belə deyək də əlaçı olmayan, yəni neçə nəfər əlaçı deyil, əlaçı olmayanın ən az olması üçün əlaçıların da ən çox olmalıdır. Ona görə də əbobunu tapırıq. Yəni B
42-54. 42-54. Buradan demə nəyə çıxardırıq? 54 nədir? 6-9. 42-6-7. 6-nı çıxardaq. Bərabərdir. 6-nı çıxardaq. 6. 42-nin 6-ya 7. 54-ü 6-ya 9. Bərabərdir. Təbii ki, 7 ilə 9 gedir 1-ə. 6 vur 1, bərabərdir 6. Bu 6 tapdığımız əlaçılarındır. Əlaçıların sayıdır. Yəni, əlaçıların sayını biz ən çox götürməliyik ki, əlaçı olmayanlar ən az olsun. Yəni, şərtimiz ödəsin. Deməli, 6 nəfər əlaçıdır. İndi bizə deyir ki, əlaçı olmayanlar. 20-dən də çıxırıq 6-sını. Olur, əlaçı olmayanlar. Vəssalam, 54. 54 ya da doğrusu, üzr istəyirəm, 14. Aha, bu da belə. Keçdik. Anar və Rəşad kitabları aldılar. Anar aldığı kitabları 108 manat, Rəşad isə bundan 24 manat az pul xərclədi. Bütün kitabların qiyməti eynidir. Bunu oxuyub getməyək. Gəlin qeyd edək üstündə. Oxuyub getməyin bir mənası yoxdur. Deməli, Anar və Rəşad Anar aldığı kitabları 108 manat Anardı. 24 manat da Rəşaddı. Az pul xərclədi. Bütün kitabların qiyməti eynidir. Və manatla tam ifadə olunur. Bir ədəd kitabın qiyməti ən çox nə qədər ola bilər? Yəni, bu nə demək istəyir? Manatla tam ifadə olunursa, bir kitabın qiyməti nədirsə, o 108 ilə 24 ona bölünəcək. Belə deyək. Deməli, 108 oldu anar. Gəlin yazaq. Deməli, anar oldu 108. Rəşad oldu. Rəşad da oldu nə? 24. Aha. Deyir ki, bir ədəd kitabın qiyməti ən çox neçə manat ola bilər? Ən bir ədəd kitabın qiyməti təbii ki 108 ilə 24-dən az olacaqdır. Çünki hamısına anar və birlikdə 108 ilə 24 manat xərcləyibsə, deməli birini tapmaq üçün deməli bütün kitabların qiyməti eynidir. Bax bu açardı bizə və manatla tam ifadə olunub. Yəni əbob 108 ilə 24 108, 24. 108, 24. 108, 24-dən çıxa bilər. Ortaq ortaq 12-ni çıxartsaq. Görək 12 olmalıdır. 12-ni çıxardaq görək ödüyür. Əbob. 108, 12-yə bölünən düşür. 9 dəfə. 9. 24-dən 12, 2. Vəssalam. 12 ilə də 9 ilə 2 əbobu təbii ki gedir. 1-ə qalır. 12 vur 1. Bərabərdir 12. Aha, deməli, bir kitabın qiyməti 12 manatdır. İndi, bir kitabın qiyməti ən çox neçə manat ola bilər? 12 manat ola bilər. Burada yazdıq 12 manat. Aha, indi deyir ki, Anar və Rəşad hərəyə neçə kitab almış olacaq? Anar 108 manat pul vermişdi. Birində 12 manatdır. Deməli, olacaq Anar 108 bölünsün 12. Deməli, 108 manat verir. Cəmsi biri də 12 manatdır. Tapmaq üçün təbii ki, 118-i 12-yə böləcəyik. Olacaq nə? Olacaq 9 kitab. Və Rəşadın da, Rəşadı da eyni qayda ilə. Rəşad da cəmsi 24 manat veribdir və bir kitabın qiyməti 12 manatdır. Rəşada az düşübdür. Haqsızlıq olub Rəşada. 24 bölə 12. Bu da bərabərdir. Üzr istəyirəm. Burada deyir ki, Rəşad isə 24 manat az. 24 manat az. Deyirəm, burada nəsə hər yolu gah düz gedir, gah səhv gedir. 24 manat az deyirsə, 108-dən 24-dən çıxasıyıq. 108 minus 24. Deyirəm, nəsə burada çatışmayan nəsə var ya. 108 24-dən çıxana qalır 84-ü. Bərabərdir 84. Aha, bu olur deməli. Deməli, Rəşad olur 84. 108 ilə 84-ü tapırıq. 9, 7 bərabərdir. Yenə də eyni qaydadır. 12 vurursun 1. Deməli, Anar 108 bölü 12. 9 kitab. Anar olur 9 kitab alır. Və Rəşad da 184 bölü 12. 7 dəfə bəli. Bərabərdir 7-yə. Vəssalam. Deməli, 7 dənə də kitabda Rəşad alıb. Belə.
108 bölüdük, 80 bölüdük və salam. Bu qədər. Demək olar ki, məsələdən hər birisinə baxdıq. İnşallah növbəti video həllərdə görüşərik. Sağ olun.